Noyabrın 29-unda Azərbaycan Dövlət Pedagoji Universitetində Şöhrət Ordenli, Əməkdar Elm Xadimi, Görkəmli Dilçi Alim Professor Həsən Mirzəyevin 95 illik yubileyinə əsr olunmuş Müasir Azərbaycan Dilçiliyinin Aktual Problemləri Beynəlxalq Elmi Konferansı öz işinə başlayıb. 2 gün davam edəcək Beynəlxalq Konferansda canlı və onlayn formada Azərbaycan, Türkiyə, Özbəkistan, Qazaxıstan, Qırğızıstan, Hindistan, Gürcüstan və Nigeriyadan nümayəndələr iştirak edir. Tədbirdə iştirak edən Milli Məclisin deputatları, Elm və Təhsil Nazirliyinin nümayəndələri, Ali Təhsil Müəssisələrinin və Tədqiqat İnstitutlarının rəhbərləri, tanınmış elm və mədəniyyət xadimləri, xarici ölkələrdən gələn alimlər, eləcə də alimin yetirmələri əvvəlcə universitetin foyesində Həsən Mirzəyevə həsr edilmiş sərgiyə baxıblar. Azərbaycan Dövlət Pedagoji Universiteti ilə Türkiyənin İqtisadi İnkişaf və Sosial Araşdırmalar İnstitutunun tərəfdaşlığı ilə təşkil olunan Beynəlxalq Konferans Azərbaycan və Türkiyənin dövlət himnlərinin səsləndirilməsi və şəhidlərin xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi ilə başlayıb. Giriş sözü ilə çıxış edən Pedagoji Universitetin rektoru Professor Cəfər Cəfərov fədakar alimin həyat yolundan və elmi axtarışlarından söz açıb. Sonra görkəmli alimin həyat və yaradıcılığından bəhs edən video çağ nümayiş olunub. Şöhrət Ordenli, Prezident Təqaüdçüsü Həsən Mirzəyev, iki çağırış Azərbaycan Respublikası. Tədbirdə çıxış edənlər Azərbaycan dilçilik elminin tədqiqində, ümumən filologiya və türkologiya elmində dərin izlər buraxmış Həsən Mirzəyevin elm əsərlərinin öz aktuallığı ilə bugün də tələbələr, tədqiqatçılar, xüsusən də gənc alimlər üçün əsl mənbə olduğunu vurğulayıblar. Sonda Professor Həsən Mirzəyevin ailəsi adından çıxış edən mərkəzi Dəmiryol Xəstəxanasının baş həkimi Müşfiq Mirzəyev göstərilən yüksək diqqətə görə Azərbaycan Dövlət Pedagoji Universitetinin rəhbərliyinə və elmi ictimaiyyətə minnətdarlığını bildirib. Səbinə Hüseynli, Müqabil Bəbirxanov, Səs TV.